çatın? Niye çatın ki oğlan? Bir mənə cavab ver görüm, niyə çətin? Bax, onu bir dənə maddə görür, niyə çətin? Bir dənə ölümə çarə yoxdur. Əlim işləyir, ayağım işləyir, ali təhsilliyəm. İşləmişəm, təcrübəm də var. Niyə çətin ki, bax, maddə məni həvəsdə salmaq istəyirsən, niyə? Saçım yerində, gözüm yerində, qaşım yerində, mədəniyyətim də yerində, tərbiyəm də yerində, mənə mənə pis tərbiyə verməyib. Niyə çətin ki? Bu dəqiqə niyə qız gəlmək istəməsin ki? Deyir, WhatsApp-a yazlar, prosto doğru, dürüst qız çıxmır qabağıma. Çətin odur ki, qız tapmaq. Qız təkəm də, bir böyük başımda bir böyük yoxdur ki, o maraqlansa. Güya hansı olan gedir öz tapır ki, hamısının anası, atası, valideyni tapır da. Tapır qızı, o da gedir, baxır, bəyənir, ailə qururlar. Mənim də başımda bir valideyn yoxdur. O təhdik hallarda da oğlan gedir, qız götürür, qaçır, o tapır o. Hamısının ailəsi, maması tapır, deyir, ay oğlum, sağ qız tapışam, get bax. O da gedir, baxır, deyir, hə mama, bəyəndim, yaxşıdır, otururlar, bu. Mən elə görmüşəm. Bərdədə qız yoxdur, mənim qabama çıxmır, hara çıxıram ki? Çıxdığım bir dənə parkda oradır, hara gedirəm ki, harada gəlim, qızı görəm. Mənim qabama çıxmır. Mənim bir dizinə həyəcanım, vəssalım, utanmağım. Mən xəstəzad deyiləm. Bir dizinə utanmağım, həyəcanım var, vəssalam. Onda ki, bir dənə ölmə çarə yoxdur. Hansı həkimə gedəcəm, götürüləcək, vəssalam. Mən özümə arxayın olmasam, evlənməlim. Deyiləm ki, yox. Mən kimsən qızını alıb, bədbaxt eləyə bilməlim. Maşınım ki, optim adı, 2016. Keçikdə maşındır. İçində musiqini qov gəzib, bir bəyəxtana şəhərdənə gəzirəm. Darıxan kimi çıxıram şəhəri, kurukluyub gəzib gəlim öyümə. Allah haqqı, çıxan kimi də bərdə cəmatı. O qədər mən çox istəyir ki, şəkil çəkdirək bu. Gidirəm çürəyə almağa, o gəl qızım sənə şəkil çəkdirsin. Keçik çox hürmət qoyulur, sevilirəm, Allah haqqı. Çox istəyirlər, ən çox da analar. Onun bu nənəmdən yadigardır, nənəm ölənə yaxın, dedim də alatdaq. Bax, o qədər vedrə zat, kubik zat götürmüşdüm ki, həyətə bax, əyilib üzüyüm. Bax, nənəmdən yadigardır. Bunun heç bir maddə dəyəri yoxdur. Amma biləm ki, mənim nənəmdən ömür boyu da bu elə biləm ki, bir dünyadır bu. Bunun heç qiyməti yoxdur mənim üçün. Maşını kim alıb? Maşını kim alıb? Verilişdə birinci yerə çıxdım, unutdum. Maşının markası Kia Optima-da ağ rəngdir. İri kişi də saxlayıram, iri kişi də sürürəm. İri kişi də sürürəm ki, adaş nə dərsən, yaxşı, evini içi almışsan. Mən bu evi alanda, bu evin nə içi var idi, nə başı var idi, nə işığı var idi. Nədə qazı var idi. Lüm-lüt bir ev idi. Ebrisiz nətəri idi. Bir dənə tikilib üstü vurulmuşdu. Heç bu heç otaqlara girmək olurdu ki. Pol belə yox idi. Pol belə yox idi. Allah, gəldim bitcədən otağını düzəltdim. Bitcədənə bu ev alanda. Oturdum hönkür-hönkür ağladım. Nənəmə bina ev almışdı. Hönkür-hönkür ağladım. Allah, mən bu evi düzəldə bilməyəcəm. Allah, şükür bu günümə, şükür. Biraz poçt işlədim, bibimlə lotarya oynadım. 15 il işləmişəm. Şeydi, lotarya oynadım. Biraz nənəm də açacaqlara yerə belə kömək eləmişdi. Və sustadım, başladım evimi düzəltməyə. Heç bir qohum bana kömək eləmir. Öz ayaqlarımın üstündə, özümdə durmuşam. İndi də bax, hamısını remont eləmişəm. Kimlərin sayəsində? İzləyicilərimin, dəstəkçilərimin. Bakıda evim var, xeyir. Bakıda evim olsa, bölüşərəm sizinlə, deyərəm varımdır. Ay dadanam, kim deyir mənə ev verir? Mənim evim nəzir Bakıda? Olsa deyirəm, evim var da, niyə ki istəyirəm ki? Deyir, oğurluqla pozğunluq 40 gün gedir. Mən əgər evimi gizlətsəm, sən axır əvvəl çıxmayacaq. Sağ olsun xanım. Getdim, qapısını açdı, verdi, boş evdir. İmkanlı bir xanımdır. Deyir, gedib qalmaqdansa, orada, burada. Qalırsan da, deyir evdə, gəl, havaq istədi, qal. Mən də elə qalmanı dərdən dedim, ma hədiyə kimi qayıtdım canına da dedim ki, ma ev verir. Özü elə bildim ki, qaldığım yer Portebaku idi. Sən demə Portebaku deyil, Gəncə Prospekti, Bakı, Panorama Baku, Gəncə Prospektidir. Mən Bakı tanıyıram ki, heç Bakı bir deyil, mən aparsanız, ora qoysanız, desəniz, bura haradır, bilməyəcəm bura haradır. Özün dedim, əşi, boş söz iddianı dedim, ma qalmaq üçün demişdi, mən də dedim hədiyə, özümü göstərdim. Elə bir dilimin şubatından belasına düşdüm. Da demişəm dana. Eyim olsa, Bakıda alarım da, niyə gedir Cesiki də qalıram ki? 20 gün mənim doktor dişimi qayıracaqdı. Dedi, gəl 20 gün çəkəcəkdi. Da gedir Cesiki də niyə qalıram ki? Öz öyümdə qalaram da. Heç o xanıma da utandım deməyə. Dilin yansın. Çox sağ ol. Əşi, bir dənə böyük evim var, bəsimdir bu. Dişlərim belə təbidir. Təbii deyib, böyürsə durub güləndə, qayıtlarda zat özümə baxıram. Böyürsə belə durub güləndə, bu yabrulla, mırıq damısı. Buna bax. Ha, yıxdı, bax. Hamısını çəkdirmişəm. Mən elə ağrın kimi geçəkdirəm. Dedim, yüyü həkim, acızdır məsən Allah. Çək gitsin. Ay həkim, sən mənim dişlərimin hamısını sökəsən. Bir onu maddə qoydur, oturum. Həkim, mənim dişlərimin hamısını sökəsən. Mənim bulanımız şeydir.